Deməli, bizdən məsələ yazıb. Deyir ki, birincini bir vahid azalt, üstə gəl ikincini, sonra üçüncünü də bir vahid artır, üstə gəl, vur dördüncüyə, sonra alınan nəticələri toplayıb mod 2-ni al. Düzdürmü? Etdiyin səhv burada bundan ibarətdir ki, sən minus minus A yazmalıydın, plus plus C yazmalıydın. Aradakı fərq nədir? Bizə birinci artırıb sonra toplamaq lazımdır, düzdürmü? Burada Birinci isə birinci artırıp sonra. topluyor, sonra artırır. Başa düşdün mü? Yəni birinci 2. Əgər mən buna 2 vermişəmsə, 2-ni vurur, 2-nin üstünə B-ni gəlir, sonra 2-ni azaldır. Aydındır mı? Bu Aha. birinci əməliyyatı, yəni funksiyanın içərisinə göndərir, yəni B ilə bunu toplayır, sonra azaldır. Eyni şey bunun üçün də keçərlidir. C-ni D-yə vurandan sonra C-nin qiymətini bir vahid artırır. Aydındır mı? Bəs Başa icazə düşdün? bir sual vereyim. Hemen qoydu, tamam deyim, sonra Buyurun. sual ver. Belki hiç sual kalmadı beynimde. Bu nədir amma? Birinci burada mən deyirəm ki, sən birinci artır, azalt, topla bundan, sonra artır, vur buna, sonra ikisini cəmlə, mod al. Aydındır mı? Plus plus A ilə minus minus A, A plus plus. Və yaxud da bayan A plus plusla plus plus A arasındakı fərq bundan ibarətdir ki, funksiyanı və yaxud da əməliyyat aparılanda birinci bu həmişə köhnə qiymət üzərində əməliyyatı artırır, əməliyyat bitəndən sonra A-nın qiymətini artırır. Amma burada nədir? A-nın qiymətini birinci artırır, sonra başqa əməliyyatlar aparır. Başa düşdün mü? Aradakı fərq budur. Sənin misalın ona görə sən yazdığın üsul, yəni 81-ci üsul yanlış cavab qaytarır bizə, 80-ci üsul isə doğru cavab qaytarmış olur. Aydındır mı? Aha. Misal nədir? Verilən iki dənə ədədin, iki dənə Aha. ədədin. Tək və yaxud da cüt Cüt olduğunu oldu. tapan proqramdır. Düzdür Aha. mü? İndi izah elə nədir? Takmen öz fikrimi deyim. Aha. Eğer tək və yaxud da cüt olduğunu hardan bilirik? Əgər Aha. cüt olduğundan deyim, qiymətin, ədədin 2-yə modu, Aha. yəni 2-yə modu sıfıra bərabərdirsə, Yəni harda 95-ci sətirdə yazıbsan A1-in bəli. 2-yə modu bərabərdirsə 0, A1 nədir? Cütdür, düzdür mü? Bəli. Eyni şey B1 üçün də keçərlidirsə, A2 Bəli. üçün də keçərlidirsə, bunların hər ikisi cütdür cavabını qaytarır. Düzdür mü? Bəli. Okey. Sonra burada nə deyir? Else if Aha. birinde A1'in 2'ye modu 0, A2'nin 2'ye modu 0'a beraber değilse, Aha. yani farklıdırsa da yani. Bəli. Aha. Console.log'da yazır ki, cevap farklıdır. Bizdən elə istəyir. Cavab Bəli. fərqlidir. Okey. Sonra Aha. bizə nə deyir? Hər iki rəqəm təkdir. Düzdür mü? Və Aha. digər bir şey olsa da hər iki rəqəm Sadə təkdir. else halda da Cavabını təkdir bizə. de yani. Okey. İndi vəziyyəti bir dənə simulyasiya eləyək. Aç hələ. Yoxla. Test eləyək. Görək işləyir Tamam. mi? Özüm qorxdum, neyin nalıyım. Tak, misal üçün, deyim. Yoxla, özün yoxla. 24, Hı-hı. 36. Okey. Her iki rəqəm cütdür. Okey, düzlədi. İndi Tak, yaxşı. misal üçün, nə dedim? Dedim A1 cütdürsə, yazım Hı-hı. 2, düzdür mü? O Hı-hı. birisi de təkdir, 33. Hı-hı. Cavab fərqlidir. Düzdür mü? Okey, Hər iki tamam. rəqəm təkdirsə, Hı-hı. 33, 47. Hər Hı-hı. iki rəqəm təkdir. İndi bu dəfə A1-i tək ver, digərini cüt ver elə. Aa, bildim. Onu eləməmişəm. Onda bildim, bildim. Orada bir dənə Yazında onu. boşluğum var. Bir dənə də boşluğum var əslində. Tak, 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 tak. Bir dakika. Bu da düzeldi. Tamam, indi yoxla bütün vəziyyətləri. Okey. 22 56 cüttür. Düzdü mü? 23 33 her iki rəqəm təkdir. Düzdü mü? İndi deyəcəksiniz ki, bəs sıfır olanda nə olacaq? Bəli, Düz bəs deyirəm. sıfır olanda nə olacaq? Tak.
Onda belə eləyə bilərəm. Bir dənə də el sıfata bilərəm. O sən neydi? Rekordu saxlayıram, fikirləş. Neynəməliyik? Tamam. Buyur. Aha, yaz. Nə Mənim fikrim yazmalı? belədir. Mənim fikrim belədir. Bak, belə olacaq. A1 bərabərdirsə 0-a və A2 bərabərdirsə 0. Ümumiyyətlə bir dənə sual verə bilərəm. Bu boşluqların boşluq qoymağın, yəni məsəl üçün mən boşluq qoyuram orada. Belə deyim, daha səliqəli qoysan. Mən məsəl aralarına boşluq qoyuram gedim. Yaxşıdır, o yaxşı bir haldır. O kodun səliqəli çıxması üçün mükəmməl. 0. 0, yəni 0. İşləməyəcək əslində, amma yaz, nəysə. Tamam. Yoxlayaq hələ. Refresh elə. Bu hal köhnə haldır. Refresh elə təzədən. 0. 0. Hoppa. Hər iki rəqəm ciddidir. Nəyə görə? Çünki zaten proqram yuxarıdan aşağıya gəlir. 0-ın mod 2-si 0 çıxır. 2-in də mod 2-si 0 çıxır. Bu şərtə girdiyi üçün else-lər yoxlanılmır. Başa düşdün mü? Deməli, hara getməliyik biz ən başda? Ən başda, baba. Ən başda 0-ı yoxlamalıyıq. Sonra o birisilərə düşməliyik. Bəli. Bayda. Doğrudur. Yaz. Belə. Yerlərini dəyişdin. Bəli. 0, benim. Belə elə də birinci, hər ikisinin cüt olduğu halı yoxla. Tamam. Amma belə fərqi vardır ki, misal üçün, qarışıq olma. Beynimdə getmədim. Belə deyək, yoxlamam. Qarışıq olma, 0 yoxlayaq bir yəni dəqiqə. 0-0 yoxla. Cavab 0-dır, düzdür. İndi gəl, ortadan yoxlamaq istəyirəm mən. Cüt olduğunu yoxlamaq istəyirəm, düzdür mü? 24, 26. Hər iki rəqəm cütdür. İşləyir. Aha, 73, düzdür mü? 56. Bax, cavablar fərqlidir, əla. İndi bir dənə cütünü yoxlayaq. 3, 9, hər iki rəqəm tək işləyir. İndi bir dənə belə bir şey elədi. O cavablar fərqlidir, cavabı çıxıb. Orada else if yazmağa ehtiyacı yoxdur. Yaxı, orada bir dənə and qoysaydın və iki dənə şərti bir yerdə yaza bilərdin də. Cavablar 90-cı sətir var ha. 90-cı sətir var. 90-cı sətirin şərtini bir dənə də and ilə birləşdirə bilməzsən 97. 99-u 97-yə birləşdirə bilməzsən bir dənə and ilə. Aha, birləşdirərəm. Bura buranı 99-u 97-yə birləşdirmək lazımdır. Şərtlə, şərtlərini demirsiniz? Bəli, şərtlərini. İkisi də eyni cavab qaytarır da, düzdürmü? Bu içərdə belə bunu yazmaq olmaz belə. Olmur. Tamam, bu birinci. Dəqiqə. Yenə də əslində boşluq var. İndi tapacaq o boşluq görək nədir. Bəncə yoxdur. Tamam, onda yoxlayaq görək bir dənə. Refresh elə, işləyirmi gör? Tak, bir dəqiqə. Bir dəqiqə işlədiyini indi yoxlayaq. 0 0 0 düzdür mü? Tak, 22 58. Həmişə fərqli rəqəmlər seçirəm ki, birdən 97 58. Hər iki rəqəm 97 58. Hoppa. Bax burada hardasa səhv eləmiş. Çünki onları əndlə yox, orla birləşdirmək lazım idi. Bu buranı. Bir dəqiqə. Çünki ya bu, ya bu şərt, ya bu şərt ödənməlidir. Ya o cütlü ödənməlidir, ya bu birisi cütlü ödənməlidir. Aha, bildim. 97, 32. Aha, tamam. Devam edin, başka, değil mi? Başqa bir dəqiqə. Başqa hansı hal ola bilər? 33. O, belə bir halda ola bilər. 33, 0. Ay, sağ ol. Ya da 0-33. Ya da 0-33. Yaxşı, onda cavab fərqlidir çıxır da. Cavab fərqlidir, çıxır da yenə. Düz çıxır da. Belə deyək də. Hə. Əgər orada daha da optimal. Yox, yox. Əgər orada sıfır halı
birinin sıfır olma halı cavab fərqlidirsə, çıxartmalıdırsa, okey, düzdür. Amma yox, birinin sıfır olanda cavablardan biri sıfırdırsa, yəni sırf cütlük və təklik üzərindən gediriksə, yəni sırf cütlük və təklik üzərindən. Yəni sualı sorursunuzsa, yəni verilən sualda sənə cütlükdən, təklikdən söhbət gedirsə, nə deyir orada? Məndə sualda cütlükdən, təklikdən söhbət gedir. Yəni cütlükdən, təklikdən söhbət gedirsə, onda sıfırı sən orada nəzərə almalısan. Çünki sıfır nə təkdir, nə cütdür. Orada sənə deyir ki, ədəd əgər cüt ədəddirsə, biri tək, biri cütdürsə, yazsın ki, ikisi də, daha doğrusu, hər ikisi təkdirsə, yazsın, ikisi də təkdir. Hər ikisi cütdürsə, ikisi də cütdür yazmalıdır, düzdürmü? Aha. Sonra nə yazım? Əgər birisi çift, birisi tək isə yazmalıdır farklı sonuç. Tamam, farklı sonuç. Aha. Ona görə gəlməlisən. Deməli, indi biri sıfırdır, biri, tutaq ki, biri sıfırdır. Biri isə hər hansı bir cüt ədəddir ya da tək ədəddir. Onda nə baş verəcək? Cavab fərqlidir yazacaq. Amma bizə bu lazım deyil axı. Bizə lazımdır ki, biri sıfır olanda sıfırı desin. Desin ki, bunlardan biri sıfırdır. Çünki sıfır olan ədədin sənin tək olduğun və ya da cüt olduğun bilə bilməsin. Mən onda bak, bunun içində şərt yazaram. Bak, bu elf. Niyə yoxdur? Niyə? Bir dənə elə o yuxarıda 95-ə orla yaz gör elə. Bura. Bu nə deməkdir? İkisindən birinin sıfır olduğu halda buranı işlət. İkisinin də yoxda, ikisindən birinin sıfır olduğu halda. Misaldan nələr çıxdı? 32, 0. Görək, 0. Vəs yaxşı, bu cavab bizi təmin eləyirmi? Təmin eləmir. Çünki sən sıfır əgər varsa, onu tək və yaxud da cüt olduğunu yoxlaya bilmirsən axı. Aa, bildim. Başa düşdün mü? Tək və yaxud cüt olduğunu da yoxlaya bilmirsənsə də, deməli, elsə keçməmə. Heç o aşağıdakı iflərə girməməlidir. Aydınmı? Bildim. Tamam. Aha, bildim. Maraqlı artırmır. Deməli, bizdən istədiyi nədir? Proqram deyir ki, istifadəçidən ad soyad al, bir də doğum tarixini al. Aha. Əgər istifadəçinin yaşı belə deyək də 18-dən böyükdürsə, bizə desin ki, sən səs verə bilərsən. 18-dən böyük deyilsə, desin ki, səs verə bilməzsən. Aydındır mı? Aha. Belə bir şey var ki, burada, əgər istifadəçin səs verə bilmirsə, onun yaşını 3-3 artır, səs verə bilənə qədər 3-3 artır. Düzdür mü? Doğrudur. Burada artım və verənə qədər artır deyirsə, səs verənə qədər artır deyirsə, buradakı əsas məsələ nədir? Deməli, şərtə görə bir induksiya gedəcək burada. Sən düzdür. İstifadəçinin səs verə bildiyini və yaxud da səs verə bilmədiyini yazıbsan, tapsan. Amma artımı əll eləyə bilməyibsən. Buna görə yazırsan. Bir dənə while yazırsan, yaz while. While. İstifadəçinin yaşı kiçikdirsə 18-dən, kiçikdirsə 18-dən, yaşı bir vahid, bir vahid artırırsan. Və hər dəfədə, və hər dəfədə. Birinci nə deməlisən? Birinci deməlisən ki, birinci o komment aldığını çıxart da komentdən. Onları sileyim. Bəli, onları sil. Birinci, onu silə. Birinci deyə bilməli, deyəcək ki, oy kullana bilirsiniz, düzdür mü? Aha. Sonra deyəcək ki, oy kullana, yəni səs verə bilməzsiniz, düzdür mü? Hı. Okey. Sonra səs verə bilmirsə, səs verə bilmirsə, ged indi səs verə bilmədiyi hissiyə. Ged aşağıya, aşağı yöntdə. Else hardadır, səs verə bilmədiyi hissədə while açırsan. Bəli, orada while açırsan, bəli. Elə o yazdığın while yaz onun içində də, yəni da çöldə lazım deyil də o. Başa düşdünmü? Aha, mən də elə maraqlıdır ki, onu niyə çöldə saxlamışam? Yox, içəridə də səs verə bilmədiyi halda da nə deyirdik? 3-3 artırsan. Bax, indi gələk. Doğum tarixinizi daxil edin, düzdür mü? İndi bizə elə bir yaş lazımdır ki, 2022-2027. 2020, neynisən? 2020. Daxil ola bilməzsiniz. Yəni, o sənin el salın işlədi. İndi bir də while bitəndən sonra yaşı yazdır ekrana, gör nə edəcək, artıracaq yoxsa yox. Ah.
Bir dəqiqə, bir dəqiqə. Şey bitəndən sonra yaş ekranı. Deməli, Yox da while bitəndən sonra. Özü də blokları ora çox qoymayın. Əgər tək sətirli komanda olacaqsa, while-in qarşısında birbaşa H++ yaza bilərdim. Yaxşı yazın belə. Bən. Okay. Gördün? Yaşı da 18 elədi axırda. Düzdür mü? Yaşı bir də yuxa daxil ola bilməmişdən qabaq ver ekrana. Gör əvvəl neçə idi yaş, indi neçə oldu. Bildin mi? Yəni harda 43-də də? Yox, elə 10 qabağını niyə vergül qoyub age yazmır sanki? Daxil ola bilmərsinizin qabağına niyə vergül qoyub age yazmır? Bak, yine 2019'dan yeni. 3'den 18'e. Aha. Bildin? Artırdı mı? Hala. Böyle. Başka? Demek aha. 7. düstü. 7. sualda kalmışıq. Yarı çapı. Yarı çap nədir? Yani radiusu. Radiusu aldıqdan sonra, yəni radiusunu aldıqdan sonra yaz ora r bərabərdir nəyə? Radiusunu aldıqda istifadəçidən. Nəyə? Var r bərabər radius. Prompta. Prompt nə yoxsa parsing nə yazır? Belə şeydə integerə çevirəcəksən. İndi o da sən ya sən parse float ver, o sən nə idi də yəni? Eşitdin mi? Tam əslində parse float olmalıdır. Okay. Ne radius yazın? Radius ha, radius. Radius ya da promo deyildi qalsın. Bir de ki, eğer burada konistan söhbət gedirsə, konusun da həcm düsturu budur da. 3-də 1 dairənin həcmi PR kvadrat H. Aydınmı? Aha. 3-də 1, yəni nə? 3-də 1 nə deməkdir? 1 bölünsün 3, bəra... Yo, belə yazdı. Bu düstur olacaq, tələsmə. Düsturda deməli bu misalı həll eləmək üçün bizim ehtiyacımız var, bizim ehtiyacımız var haşa. Yəni yaz ora, nə? Yaz. Var haş bərabərdir. Yenə də eyni mən bildiyim düstur bu olmalıdır. Başqa düstur varsa düstur qoya bilərik. Əsas məsələ aldıqlarımızı yerinə qoymaqdır. P-ni də deyir 3,114 vermişik. Onda konstantla bir dənə P təyin edirsən 3,114 olur da. Bərabər nə? Tamam, nöqtə vergül orada qoyubsansa 155-də də qoy. Aha. Tamam mı? İndi nə deyir? Yazırsan ki... dairənin həcmi. Dairə deyil əslində, o kürədir. Yəni ora dairə yazıblar. Dairənin həcmi olmur, kürənin həcmi olur. Kürənin həcmi. Kürənin həcmi. Kürənin həcmi bərabərdir. Düstur budur, bax. 4 bölünsün 3, mötərizədə yaz. 4 bölünsün 3. 4 bölünsün 3. Bölünsün. Aha. Vurulsun mötərizdən kənarda. Yo, vurulsun mötərizdən kənarda. Pi. Aha. Vurulsun R'in kubuna. Sun. Ha. Mat. R'in kubuna. İndi bir də yaz ki, konusun həcmi. Ha, konusun həcmi. Bəli. 3-də 1, yəni 3, 1 bölünsün 3. Yenə mötərizədə? Təbii ki. Vurulsun pi r kvadrat h. Vurulsun h. Vurulsun r-in kvadratı. R vur r də yaza bilərdin də prinsip üçün. Aha.
Tapdıq. Bax, biri kürəyin həcmidir, biri konusun həcmidir, okey mi? Aha. Sonra nə deyir? Sonrasını özün yaza bilərsən. Şərt verməliyik. Sonra if deməli böyük olan dairənin alanı isə dairənin alanı ilə. Hoppa. Deməli kürənin həcmi ilə şeyin həcmini qarşılaşdırın. Hoppa. Burada gəlir. Deməli kürənin həcmi böyükdürsə, bir dənə sual var burada. Bəs böyük bərabərdir olsa nə olacaq? Yazacaqsan ki bərabərdir də. Bərabərliyi yoxlayırsan birinci. Bildiyin necə? Birinci bərabərliyi yoxlayırsan, sonra böyüklüyü, sonra kiçikliyi, sonra da fərqli halı. Yox. Bərabərliyə əslində ehtiyac yoxdur. Böyüklüyü yoxla, kiçikliyi yoxla. Eşitsən məni. Əgər heç biri böyüdür ya da kiçik deyilsə, bu bərabər olduğu halda da. Düzdürmü? Aha. Bloka heç ehtiyac yoxdur yaxı burada. Aha, heç bloka ehtiyac yoxdur deyirsən. Konsol.log falan şey böyükdür. Gel biraz bir tane bir şey. Konsol.log eləmədi onu. Onu bir olsun konsol.log. Tamam. Aha. Yaz. İkinci olsun yaz. Else if konsol.warn yazarsan W-nə. Warning də yəni. Kürənin həcmi kiçikdirsə olsun həcmi. Konsol nöqtə nə? Konsol nöqtə warn. V, W ilə. W. Bu nədir ki? Warning də sarı rəngdə verəcək. Warninglər çıxır. Warningləri vermək üçün də ekrana. Yeri gəlmişkən deyək. Kürənin həcmi. Konus. Böyükdür. Else halda da konsol nöqtə error yaz. Bərabərdir yazım, səhvdir yazım. Yox, bərabərdir yaz. Səhvdir nə? Tamam. Bitti, bu qədər. Gerek yoxlayaq. Radius. 3. Həcm. 9. Ha? Həcm yox ya. Hündürlüyüdür. Həcm nədir? Həcm aşağıda hesablayırsan. O hündürlük deyil. Ha, o hündürlükdür mən. Hündürlükdür o. Tamam, 9. Kürə böyükdür. Okey. İndi davam elə. 3, 12. Bərabərdir. Qırmızı çıxdı, gördün? Qırmızı çıxdı. Niyə görə? Konsol nöqtə error verdi. Error vermiş ona görə. Nəysa. İndi yaz 3.48. Hoppa. Konus böyükdür. Sarı ama, çıxdı, gördün? Ama mən varla erroru bilmirdim. İndi bildin nə? Bəs 0. 0 yaz. Həqiqətən də maraqlıyam. Əksi olan şeyləri misal üçün yazandan olur. Bax 0-0 eyni olan rəqəmləri yazandan olur. Əslində 0-0 ola bilməz də. Yəni yazma. Tamam, o zaman 0 olanda yazmalıdır ki, dairə bir-birinə bərabərdir. Tamam, 12-12 yazırıq misal üçün. Dairə mövcud deyil deməlidir. 0-0 olanda deməlidir ki, dairə mövcud deyil. Aha, ona da bir şərt yazmalıyıq. Təbii ki. Onda belə edə bilərik. Ən başda yoxlamalısın. Sıfırlar həmişə ən başda yoxlanılır. Yəni onun məqsədi nədir? Aşağıdakı hesablamalar edilməsin. Aşağı üstün mü? Hətta erroru bundan yaza bilərsən. Yəni yaz ora. Kürə və yaxud da and. Bəli, and. And yoxsa or? Or, or. İkisindən biri də sıfır ola bilməz. Heç biri sıfır ola bilməz. Beşə üçdür mü? Bunu error kimi ver. Bunu error kimi ver.
Tamam. Bitti mi? Bir tane yoklayayım. Bence böyle. Eyvallah. Pardon. Cevaplar ne deyir? Mənfə ala bilməz, düzdür mü? Bəli. Mənfə ala bilməzsə, deməli nə deməlisən? Kiçik bərabərdir sıfır deməlisən. Çünki həndəsədə mənfi deyilən bir radius mənfi ola bilməz də. Ona görə nə deyirsən? Kiçik bərabərdir sıfır deməlisən də. Bura. Yaz, kiçik, onları silirsən, yazırsan ki, kiçik bərabərdir. Yaz ki, orada yaz ki, sıfırdan müsbət ədəd olmalıdır. Yaz ki, ora ədədlər sıfırdan böyük müsbət olmalıdır. Böyük və müsbət olmalıdır. Okey. İşləyir. Tamam. Hala. Belə. Ama bu sayıların toplamı. Ne deyir? Sualımız ne deyir? Kullanıcıdan 10 sayı alan ve bu sayıların toplamını ekrana gösteren programı toplam funksiyasını tanımlayarak oluşturunuz. Aha, okey. Deməli ilk olarak bir dənə funksiya yazırıq. Sən ora deməli nə yazıbsan? Yukarıdakıları sileyim. Bəli, sən tələsmə. Sən ora nə yazıbsan? Mən ora nə yazmışam? İki deməli, dənə saydan ibarət, düzdür mü? İki dənə saydan ibarət, bəli. İndi burada 100 sayı desiydi, nəyə cəşdin? 100 dənə ədəd desiydin, 100 dənə dalba-dal mı verəcəkdin? Xeyr. Burada belə bir şey deyirsən. İlk olaraq toplam bir dənə funksiya düzəldirsən. Gəl onun istədiyindən daha dinamik bir şey yazalım. Bunları sileyim. Hamısını al komentə silmə. O qalsın. O iki sayı üçün okeydir. Qoy işləsin. Bir dənə toplam adlı funksiya düzəld. Bu funksiya özünə argument olaraq n alsın. Bu n neçə dənə sayı olacağını bildirsin bizə. Aydındır mı? Məsələn 10 dənə, 5 dənə, indi lap dinamik yazırıq da başa düşdü. Lap dinamik, bəli. İlk olaraq açırıq. Deməli burada for dövr operatorundan istifadə edəcəyik. Deməli ilk olaraq for quracağıq. Yuxarıda bir dənə cəm deyə dəyişən təyin edəcəyik, cəm. Orada yox, funksiyanın içərisində var cəm bərabərdir nəyə? Toplama dısa sıfıra, düzdür mü? Sıfıra. Okey. Elə bilsən nə istəyirsən, nə? Sıfırdan enə qədər olan ədədlərin cəmini istəyir də, bilmirsən necə tapmaq lazımdır? Sıfır. İ bərabərdir sıfıra. Ay, so. İ kiçikdir nədən? İ kiçikdirsə endən. Ay, so. Sonra nə? E++. E++. İçəridə də nə deyir? Heç bloka ehtiyacı yoxdur. Nə yazsın? Cəm. Cəm plus bərabərdir. Aha, nəyə? Yox. Cəm plus bərabərdir. Deyir bu dəfə istifadə... Xeyr. Deyir bu dəfə istifadəçidən al. N dənədədir, istifadəçidən al. Parse int prompt. Parse float da deyə bilərdin. Xeyr. Parse int necə yazılır? Belə. Onun üçün nə dənə? Prompt. İndi bu integer tiplər üçündür də. İndi o da ola bilər ki, sən parse float deyəsən. Aydındır mı? Yəni həm integer, həm float tiplər üçündür. Yazım ədədi daxil edin. Ay yaşa, bəli. Bitdikdən sonra da nə deyirsən? For-un aşağısında da for bitdikdən sonra da nə deyirsən? Console.log for bitdikdən sonra. Funksiya bitdikdən sonra yox. For bitdikdən sonra. Console.log log i. İyi yoxsa cəm? Sənə nəyə lazım? Cəm. Necə işləməyin izah eləməyə ehtiyac var? Baxaq bilərik. Baxaq. Nəyir? Bir dənə cəm təyin edir. Ha, buyur. Neçə dənə cəmi toplam funksiyasını çağırdın mı sən? Yox, toplama. 10 eləmə, bu dəfə 5 elə, 3 elə. 3 dənə ədədin cəmini alacaq. Yaz. Nə deyir? Ədəd daxil edin. 5, 2, 7, 1, 8. Tapdı mı? 10 eləsən yenə də işləyəcək. Necə işləyir? İlk olaraq cəm adlı dəyişən təyin edir, bunu sıfıra bərabər edir.
Sonra burada 10 dənə, 5 dənə, yəni N dənə dövr vurur. Aydın da mı? Aha. Və buna deyir, hər dəfə istifadəçi sənə bir ədəd dəyişən təyin eləsin. Aydın, dəyişən göndərsin deyir. Aydın da mı? Sonra da nə deyir? Deyir ki, cəm dəyişəninin üzərinə də istifadəçidən aldığın ədədi gəl hər dəfə. Yəni istifadəçi hər dəfə neçə alırsa, onu cəm dəyişəninin üzərinə yazacaq. İstifadəçidən bir dəfə 8 alırsan, cəm olur 8. İkinci səfər nə olur? 9 alırsan, cəm olur nə? 8 plus 9. Düzdür mü? Aha. Düşdün? Aydındır mı? Bəli. Məsələn, başqa ehtiyac var nəyəsə izah eləməyə? Yox. Tamam. Sonra nə qaldı? Sonra geldi bu. Kullanıcıdan eşkenar. Aha. Yəni bərabər tərəfli üç bıçağın hündürlüyünü al deyir. Yəni bu nə deməkdir? Bərabər tərəfli üç bıçağın komenti al, komentdə yaz. Beraber tərəfi üç bucağın Hı-hı. yüksəklik deyəndə hündürlüyünü nəzərdə tutur, Ha, düzdür. ha, Alan deyəndə haranısını nəzərdə tutur, enini. ha. Alan deyəndə əslində ya sahədir ya da perimetrdir. Çox böyük ehtimal. Aydın mı? Alan çox böyük ehtimal alanı, sahəsi, sahədir. Başa Onu düşdüm. yenə İndi aha. nədir? Sən birinci məsələni oxu, anlayaq. Kullanıcıdan eşkənar üçgenin yüksəkliyini istəyən və bu eşkənar üçgenin alanını ekrana yazan proqramı funksiyalar vasitəsilə, funksiyalar yardımı ilə yarat. Okey. Fərz eləyək ki, bu bərabər yanlı üç bıçaqdır. Gəl belə eləyək də. Bu, bu və bu. Bir-birinə bərabərdir. Bizdən hündürlüyü, bizə hündürlüyü verəcək. Hündürlüyü də hansıdır? Budur da. Düzdür mü? Va, bu. Ortadakı hündürlüyüdür. Düzdür. Bu da bunu düz yarıya Aha. bölür də. Yəni bu nə deməkdir? Bu deməkdir. Yəni burayla bura bir-birinə Bərabər. bərabərdir. Düzdür Bəli. mü? Bəli. Okey. İndi nə edəcəyik? Biz bu hündür üç bucağın sahəsi də budur. 3'te 1 A H. Yəni tərəflər Orada A nədir orada? Bak, oradakı hündürlük A nədir? budur. A'dakı budur. Baba bunun tərəfidir. Aydınlandı mı? Tərəfi, ha, Başa bildim. düşdün? Aha. Deməli bizə nə lazımdır? Biz hündürlükdən Aha. A'nı tapacağıq. Sonra bu düsturda qoyacağıq yerinə hesablayacağıq. Okey mi? Tamam. Aha, İndi bu tamam. düsturdan A'nı necə tapacağıq? İlk olaraq bizə A lazımdır. A da nədir? Bu düz bucaqlı üç bucaq olduğuna görə, Pifaqor teoreminə görə deyirik. Aha. A'nın kvadratı Üstə yaz. Aha, bərabərdir. bərabərdir. H kvadrat Kvadrat. üstə Üstə yaz. gəlinsin nəyə? Deməli, bak, bura A bura nə var? bölünsün 2'nin A kvadratı. bölünsün 2 Çünkü neye kvadrat. göre? Bu da A diye axı. Düzdü mü? Ha, bura da A'dı, bildim. Bura da A'dı, bura da beraber Varsa. tərəfdə axı. Bəli. Beraber. Bura A'dı. Bu da düz merkezden inip bunu iki yere bölüp. Düzdü mü? Demek bu ne olur? 0 A'dı. tam 10'da 5 A. A bölünsün 2. 0 tam 10'da 5 A demek. Daha aydın mı? Aha. Başa düştün. Aha. Aha. Bu mesele bizden hem de kvadrat tənliyi həll eləməyimizi istəyir. Gör nədir? H'ı istifadəçidən alacağıq. Tələsmə. Gör nədir? A kvadrat çıxılsın. 0,10'da 5 Beş A. Aydın da mı? Aha. Üstə gəlinsin. Çıxılsın H. Kvadrat. Aha. Bərabərdir 0. Tənliyini həll eləməliyik. Başa düşdün mü? Buradan Aha. A'nı tapandan sonra A'nı gətirib bu düsturda yerinə qoyacağıq. Okey mi? Tamam. İndi başlayaq həll eləməyə. Əslində Alo. bir dəqiqə tələsmə. Ha, bunun başqa çarəsi yoxdur. Normalda A'nı versəydi biz başqa yol yoxlayardıq amma ən yaxşı, ən düzgün yolu budur. Tamam mı? Okey. Okey. Başlayaq indi. Tamam. İstifadəçidən al. H'ı al istə. H'ı heç istifadəçidən alma. Birbaşa H'ı yaz da elə əlində. Var haş beraberdi. Dört. Aha.
4. Birinci anı hesaplamaq lazımdır. Anı hesaplamaq üçün də yazmaq lazımdır ki, baba bu kvadrat tənliyi həll eləmək lazımdır. Baba bu kvadrat tənliyi. Kvadrat tənliyi də D nəyə bərabərdir? D bərabərdir B kvadrat, yəni 0 tam 10'da 5'in kvadratı. Bak, 0 tam 10'da 5'in kvadratı. D diametr. Diametr nədir? Tursu yoxsa? O, diskriminant. Kvadrat tənliyi həll eləyirsən, nə sən üçün? Hə, bildim, diskriminant. Başa düşdünmü? Aha. Diskriminant bərabərdir 0 tam 10'da 5'in kvadratı. D kvadrat, B kvadrat çıxılsın 4 AC. Yəni 4 vurulsun H. Çıxılsın olur burada plus. Baba üstə yansın plus. Nəyə görə çıxılsın? Mənfi, bu mənfi ilə də bu mənfi olur müsbət. Başa düşdünmü? Aha. Aydın da. Tamam mı? Bir dəqiqə. Okey. Tamam. 4 AC. Yəni 0 tam 10'da 5'in kvadratı üstə gəlinsin 4 H. Yaz ora D bərabərdir. Düstur da. Riyaziyyat düsturudur. Düzdür mü? 0 tam 10'da 5'in kvadratı. Yani ne? 0 tam 125. Aha. Elə bir başa şey yazdıq da ihtiyacı yoxdur ya ona. 4 H. 4 vurulsun H. Düzdür mü? Okey. Sonra A1 bərabərdir. A1 bərabərdir. Yaz ora. A1 bərabərdir. Mənfi B. Yani ne? 0 tam 10'da 5. Mötərəzədə. 0 tam 10'da 5 nəyə görə? Mənfi 0 tam 10'da 5 yox. Bu zaten B burada 0 tam 10'da 5 mənfidir. Düzdür mü? Aha. Ona görə o mənfi ilə düsturdakı mənfi B plus minus kök altında D bildiğin necə diskriminant bölünsün 2A düsturundan hesablayacaq bunu. İndi bu da nə deməkdir? Gə deyək. Mənfi B, yəni 0 tam 10'da 5, mənfi burada var, bu da bunun öz mənfisi, bu dəydi bir-birinə oldu, müsbət, düzdür mü? Aha. Düzdür. 0 tam 10'da 5, onda olur. Aha. Üstə gəlinsin. Üstə gəlinsin. Kök altında D. Məsələdə nə? SQRT. D. D. Okay. Bu deyil. Aysa. Aha. Okay. Sonra. Bölünsün. Umumi bölünsün. Xeyr, umumi. Bu surətdir. Bax, bu surətdir. Başa düşdün mü? 2 vurulsun A. Mötərəzədə 2 vurulsun A. Yəni A da nədir burada? A da 1-dir. Yəni 2. A 1-dir də, bu da burada A 1-dir. Bunun qabağında duran A-dır. Başa düşdün mü? A 1-dir. Ehtiyac yoxdur A 1 yox. A-nın qiyməti 1-dir burada. Ha, A-nın qiyməti 1-dir burada. Başa düşdün mü? Yəni 2. Elə onda deməli mötərəzəyə ehtiyac qalmır da. Başa düşdün mü? İndi eyni şeyi kopyalayırsan aşağıya, buranı minustan yazırsan. A2 də bərabərdir, eyni şeyi minustan yazırsan. Konsola A1-i, A2-ni və D-ni yazdır, görək elə nə qaytarır. Buranı minustan yazıram. Aysa. Hansını verim ki ekrana? Bəli, ver ekrana. Bax, biri mənfi olur. Görürsən? Bəli, bəli. Biri isə müsbət olur, düzdür? Aha. Düzdür mü? Aha. Bir dəqiqə, bir dənə ekranı aç, görək hansı mənfidir, hansı müsbətdir. Alt-alta ver, görək də bunlardan hansı müsbətdir. Yadında saxla, uzunluq mənfi ola bilməz, düzdür mü? Bunlardan müsbət olanı götürürük, düstura onu qoyuruq. Slash n yaz, orada br işləmir, orada slash n istəyir. Slash n. Slash n? Yox, bax, dırnaq aç. Belə va. Tərs slash n. Dırnağın içində. Belə. Slash budur, bax, slash budur, n də budur. Bölmənin tərsi də, bölmənin tərsi.
Yüzümdə Ölmənin tərsi o deyil ya. Bu. Bu brick deməkdir hamısının. Konsolda brick deməkdir. Amma burada işləmir, çox heyf. Heyf yoxdur, burada işləmir. Ha, yaxşı. Konsolda işləyir. Burada işləmir amma Node.js-də yazsan işləyəcək. Onda biz yəni brick yazaq. Yox, brick vardı onsuz da bax. Burada yoxdur brick, bir dəqiqə deyəcəm. Brick konsolda işləmir, axı xüsusi komandalar o konsolda işləmir. Ona görə alt alta yazmalısan. 2-3 dənə konsol yaz da çətin deyil ki. Tamam. Okay. İndi nə edəcəksən? Bir dənə sənə bir şey deyim. Aha. Üç bıçağın tərəfi mənfi ola bilərmi? Xeyr. Mənfi ola bilməzsə, deməli nə yazmalıyıq? Mənfi olan tərəfi atacaq. Başa düşdün mü? Deməli A2 getdi. A2 getdin deyə belə adi halda deyə bilməzsən də. Belə deyirlər həmişə. Yoxluyurlar. Deyirlər orada A bərabər deyir. Yazırlar ora. A bərabər deyir. Aşağıdan bir dənə var A bərabər deyir. A1 böyükdürsə A2-dən. Şərt verir onda. Bəli. Ternar operatorundan da. Aha, bildim. A2-dən böyüyə bərabər elədir da həmişə A1-ə. Yazdın ha. A1. El salda nə? A2. A2. Yəni böyük olana bərabər götürürəm həmişə A-nı. Başa düşdün mü? İndi yazırıq S də bərabərdir nəyə? S sahəsini istəmir bizdən. Bəli, var S bərabərdir. 3-də 1 AH-da. Aha, var. S bərabərdir. 1 bölünsün. 3. Vurulsun A, vurulsun H. Vurulsun A, vurulsun H. Console.log S. Başa düşdün mü? İndi bunu bir dənə funksiyanın içərisinə sal. Funksiyamız haşı qəbul eləsin, bu əməliyyatları aparsın. Nə çətin işdir ki bu? Çətin işdir. Function. Tutaq. Haşı alır bizdən, düzdür mü? Belə. Gövdənin içərisinə də hardan hara kopyalayıb atırsan, 34-dən 48-ə qədər, düzdür mü? 34-dən. Haşımız qalır şeydə. Haşı oradan göndərəcəyək, argument olaraq göndərməyəcəyək haşı. Yuxarıdakı haşı da silirsən, funksiyanı çağırırsan, işləyir. Haşa qiymət vermişik, yenə bura 4 yazmağa ehtiyacı var mı? Tabii ki, niyə yoxdur? O yuxarıdakı haşın içərdəki haşa nə dəxli? Var nəsə dəxli onların bir-birinə? Bunlar dəyişmədir. Yo, dəyişmədir. 4 göndərirsən də hər ikisindən. Niyə dəyişsin ki? Bayaq da 4 göndərmişdin, indi də 4 göndərirsən. 9. 9. İşləyir mi? Aha. Həla. Başa düşdün mü neynədir? Elə bir bizə bir dənə məsələ verməyib əslində. Bizə 3 dənə məsələ vermiş imiş. Bir, diskriminantı hesablamaq. Başa düşdün mü necə hesablamaq? Hündürlüyü verib, o düsturdan yola çıxaraq neynədik? A-nı tapdıq, tərəfi tapdıq. Tərəfi tapdıqdan sonra nə edədik? Keçdik, o tərəfi yerinə qoyduq, kvadrat tənliyi həll elədik. Bax, bu kvadrat tənliyi düzdür mü? Kvadrat tənlikdən sonra da nə edədik? Düzbucağın, üçbucağın sahəsini hesabladıq. Belə. Tamam. Davam eləyək. Davam eləyək. Top. Tak, kullanıcıdan iki sayını bu bunu alan. Buyur. Çox maraqlıdır bunu necə yazır?
Əbubun düsturu belədir. Deməli, bir dəqiqə, əbub, düzdür mü? Əbub ümumiyyətcə nədir? Ən böyük ortaq bölünən, düzdür mü? Əbub, düzdür. A, ba, A, A, B, düzdür. Bax, B, əkub, As, A'nın B'yə, düzdür mü? Bərabərdir C. Düzdür. Əbub ən böyük. C nədir? C. C sıfır. Yox. Görsən, C-nin nə olduğunu unutmursan. C-də ki, A vurulsun B deməkdir. Yaz ora. Onda deməli, bu da bərabər nəyə? A vurulsun B-yə. Düzdür mü? Yəni, bu da bərabər də A vurulsun B-yə. Bu düsturu biz əbobu tapanda yox, əkobu tapanda istifadə edəcəyik. Okey? Okey. Tamam. İndi keçək, indi əbobu tapan funksiyamızı yazaq. Bir dəqiqə səbirli ol. Deməli, deməli, nə yazırıq? Yazırıq ilk olaraq function A ilə B-ni alsın. Əbob. Aha. Və function əbobu da çağır. Console.log-a əbobu yazdır. Yox, orada yazdırma. Orada yazdırma. Aşağıda yazdır ki, console.log above 4.5 məsəl üçün. Ya da ki, above 4.2. 4.2 yazdırma. Yazdır. 15.20. 15.20. Bunların above neçədir? 5'dir. 15 ilə 20'nin above deməli 5'dir. 5'dir. Bizə belə lazımdır. Biraz belə fərqlidən, fərqli. 18.3. Ya da 18.6. 18.6. Özüm belə deyirəm. İndi səbəbini deyəcəm. Birinci 2-yə bölünür. Yox, tələsmə. 2-yə bölməyəcəyik. Yazırıq while. Bunun fərqli alqoritmi var. Yəni, onu heç axtarma belə. Yəni, heç deməyim belə fikirləş. Function içində. Function içərisində yazsan while A fərqlidirsə B-dən. İşləsin. Yazsan da aşağıdan if blok açılır. Bəli, blok açılır. Yaz sən də aşağıda. If A böyükdürsə B. Yazsan. A bərabərdir A minus B. Yazsan or A minus bərabərdir B. A minus. Ha, A minus bərabərdir B. Aha, aşağıda dediysən A kiçikdirsə B-dən. B böyükdürsə A-dan. Else if ehtiyacı yoxdur. Bir dənə if yazsan. Bir dənə if. Bəli, if. Onda mən blok açmalıyam. Yox, yox, ehtiyac yoxdur. Nə ehtiyacı var ki? Bir dənə if. O if işləyəndə bu işləyəcək. Bu if işləyəndə hərə söz qarşısındakını çalışdıracaq da. A. Aha. Else if də yaza bilərsən. Nə prinsip çək? Belə daha rahatdır. B böyükdür A bu dəfə. Bu dəfə B böyükdür A. Aha. Əslində else də desəydin eyni şey idi ya. Bu dəfə də yazsan B minus A. While bitəndən sonra da deyirsən ki, return true. Return A. Tamam. Oraya ikinci ifin yerini else də deyə bilərdin. Bu arada istəsən elə də deyə bilərsən. Başlaşdın mı? Tamam. Burada bir dənə get, yoxla görə eləşdirmə. Altı. Aha. Əbob altıdır mı bunlara? Altıdır da. Yəni, nə fikirləşsən ki, bunların hər ikisinin ortaq bölün... Yox, ehtiyac yoxdur, onu tapmaq. Altıdır bunların. Ya, hər ikisi ən böyük hansı ədədə bölünür? Altıya. Südü qutardı. 12 yaz hələ ora. 4, 3 olmalıdır. Hər iki, 12 yazanda da hər ikisini altıdır. Yox, 12 elə yox. 18 ilə 12 yaz. 18 ilə 12-yə də əbob 6-dır. Yaz. Yenə də 6 qaytarır. Deməli, düz işləyir. Aşağı işləyir mi? 9. Yazıq ki, mənə göstər. 3. Tak, bir dənə burada bir dənə proses. Vəziyyəti simülyasiya eləyək. Aha. Vəziyyəti simülyasiya eləmək üçün İlk olaraq nə edirik? Bu, əslində, işin riyazi tərəfidir. Yəni, bunu heç mən ona görə sədə demədim, düşündə. Yəni,
Bu belə deyək də biraz yer yuxarı level riyaziyyat deyə bilərik. Biz buna kibernetik riyaziyyat. Bax, 18-12 üzərindən gedək. Yoxsa yox. Neçə üzərindən gedək? Denən onu izah eləyək. Neçə izah üzərindən? Mən işlədim 20-15 üzərində. 20-15. Okey. 15. Bir dəfə nə cavabı tapacaq əslində burada, amma gedək, nəysə. Başlayaq. Tamam. 20-15. İşləyir. Cavab 20-15 üzərindən vursan, iş, cavab qaytaracaq. Yaz hələ, cavabı qaytarır. Burası da görək necə işləyir. Gəldi, düz işləyir də, düzdür mü? 5 də, bax, düzdür. Gəldi neynədir? A fərqlidir mi B-dən? Fərqlidir. Bəli. Girdi blokun içərisi işlədi. A böyükdürsə B. A B-dən böyükdür mü? Bu A-dır. Bu da B-dir. A'nın təzə qiyməti A B-dən böyükdür mü? Bəli. A'nın təzə qiyməti nə oldu? A bərabər nə Deməli, oldu? 20 minus 20 minus 15. nə? 5. 5 düzdür mü? Tapdı. Sonra gəldi bir də bloku. Buranı yoxladı. Bura ödənmədiyinə görə düzdür. Gəldi bloku bir də icra elədi. Bu bloku bir də icra elədi. Düzdür. Nə yazdı? Əslində bura else yaz. Bunu yazma. Bunu else yaz. Düz optimal alqoritm yazaq da. Niyə belə eləyirik ki? Bildin necə? Yəni o, əlavə Amerika kəşf eləməyə ehtiyac yoxdur. Else yaz, yesin. Else şərtə də ehtiyac yoxdur. Okey. Tamam mı? İndi gəl indi yoxlayaq. Və yaddaşa ver yoxlayaq. Okey. Kendim Deməli bunlar. 20 bərabərdir 5. Yo, işləyəcək o cavab qaytarmama ehtimalı yoxdur onun. Birinci vəziyyət simulyasiya eləyə özün başa düşəcəksən. A bu da B-dir, düzdür? Hansı böyükdür? Deməli bir-birindən fərqlidirsə girdi. Böyükdən kiçiyi çıxacaq. Hansı böyükdür? A böyükdür. A'nı A böyükdürsə B, onda A'nın təzə qiyməti nə oldu? 5, düzdür mü? 20 çıxılsın 15 oldu da, düzdür? Bu da oldu hələ də 15, düzdür mü? Düzdür. Sonra gəldi Vailin təzədən başına. A böyük A fərqlidir mi B-dən? Bəli. Doğrudur. Böyük hansıdır? A. A böyükdür burada. Harda böyük oldu? A'nın təzə qiyməti 5-dir, B Ha, isə 5 15 15-dir. ha bilim bilim Elə mən şey. yazmamışıq B, burada. ha bilim bilim B böyükdür. Hansından çıxmalıdır? Hansı hara 15 işləyəcək? 15'ten çıxacaq 5. Cavab neçə oldu? 10. 10. A'nın qiyməti nə oldu? 1. Birini olsun Yok. ki. 5. 5 olur da. A'ya dəyib. Bax, A böyük olanda B'ye dəyib mi burada? Xeyr. Kiçik olana dəyir, əl dəyir kiçik olana. Xeyr Böyük deyim. olandan kiçik olanı çıxır da, düzdür? Okey, düzdür mü? 10. 15, hələ də 15'ti, düzdür? Sonra gəldi. Təzədən bir də while. While gəldi başa. Bunlar bir-birindən fərqlidir mi? Fərqlidir. Bəli. Fərqli olduğuna görə. A, B, düzdür mü? Hansından çıxır? Kiçik olduğu kimi qalır, düzdür? Ondan orada yazır 5. 5. Sonra gəldi. A da oldu 5, B da oldu 5, düzdür mü? A Bizim indi fərq. fərqlidir, bərabərdilər. Bərabərlərsə return neynədi? A'nı verdi. Deməli, ABOB'u tapdı. ABOB babucur tapılır. ABOB'un, yəni riyazi kibernetikada açılışı budur. Ümumiyyətlə, hə, yadında saxla. Əsas iki ana əməliyyat var. Toplama və çıxma. Digərləri vurmadı, bölmədi. Bu iki dənə ana əməliyyatın törəməsidir. Sonra növbəti mərhələ gəlir. Bunu heç riyazi tərəfdən sənə izah eləməyə belə deyək də ehtiyac yoxdur. Nəyə görə? Hər hansı bir bölməni tapmaq istəyirsənsə onu çıxa-çıxa getməlisən. Vurmanı tapmaq istəyirsənsə onu toplaya-toplaya getməlisən. Başa düşdün mü? Aydındır. Bu da əbobun tapılmasının riyazi üsuludur. Bu riyazi düsturdur. Bir-birindən fərqlidirlərsə, böyükdən balacanı çıxıb mənimsədirsən böyüyə. Bu da əbobu sənə qaytarır. Əməliyyat while bir dövr bitəndə də əbob qayıdır sənə. Başa düşdün mü? Tamam mı? Ehtiyac var nəsə əlavə şey, şərhə? Tamam. Okey, indicə buranı təmizləyək. İndi, yo, əbobu niyə aldım komentə? Yo, al elə komentə, al komentə. Əbobu başa düşdün mü? Al komentə, onu bağla bunu. 60'dan qabağına bir dənə ox işarəsi qoy, qoy bağlansın. İndi əkob, ikinci də əkob idi da. Əkobu deyin də özün hesabla. Yo, bunu niyə açdın ki? Maaş var. Bir de Bağla onu.
bak bir dəqiqə qoyuram. Aha. Deməli əkob nədir? Ən kiçik ortaq bölünən, düzdür mü? Ən kiçik ortaq. Fikirləş. Əbobun funksiyasını yazmışıq, düzdür? Aha. Sən də proqram biz bu tapşırığa keçəndə bir dənə düstur yazdın. Əbob. Aha. Bəli, əbob AB bölünsün, əkob AB bərabərdir. C. C də bərabərdir A vurulsun B-yə. Düzdür mü? Aha. Əbobu tapmışıq. Bir dənə bir şey deyim sənə. Aha. Bunların ikisinin hasilini əboba böləndə əkob çıxır. Sən dediğin düstur var, sən dediğin düstur əslində yanlış düsturdur. A ilə B-nin cəmi, A ilə B-nin hasili, ikisinin hasili. Məsəl üçün, 2 ilə 4-ün hasili bunların əkobunun əbobuna vurulmasına bərabər. Başa düşdün mü? Cəbdən yoxlayaq, görə həqiqətən elədir. Bax, 4 ilə 6. Əbob 2-dir. 2-yi vurulsun, əkob neçədir bunlara? Deməli 4 ilə 6 12 bunun aha 12 bölün 12 vurulsun 2 bərabərdir 4 vurulsun 6. Görürsən? Deməli əkobu əboba vuranda buraların ikisinin hasili çıxır. Düzdürmü? Deməli əkob nəyə bərabərdir? Əkob bərabərdir hasili 4 vurulsun 6 bölünsün nə əbob. Başa düşdün mü? Əbobu tapan funksiyanda yazmışıq biz burada, düzdür? Aha. Bu funksiyadan istifadə eləyərək əkobu tapacaq. Başa düşdün mü? Deməli, nə edirik ilk olaraq? İlk olaraq əbobu tapan funksiyanı yazırıq. Yuxarıda yazılıbsa da. Yazılıbsa komentdən çıxartdı. Yəni, nə ehtiyac var ki ona? Komentdən çıxardım, yoxsa kopirovat edim, oradan buraya yatırım. İstəyirsən komentdən çıxart, istəyirsən kopirovat elə, mənə fərq eləməz. Məqsəd o funksiya burada olsun. Aha. Okey mi? Əbob hazır, düzdür. İndi bir dənə nə deyəcəksən? Əkob AB bərabərdir, yaz oraya. Əkob AB bərabərdir, aşağıda yaxın. Function yaz, təzə function yaz. Aha, təzə function. Əkob function. Əkob A. Bərabər nəyə? Əkob A, B. Return eləyirsən. Elə birbaşı içində sıraz return deyəsən. Return nə? Return əbob A, B. Xeyr. A vurulsun B, bölünsün əbob A, B. A vurulsun B, bölünsün. Başa düşdün mü? Hmm. Aydındır. Bəli, bəli. Dəqiqə. Hesabla görə yenə. Bildin mi, hardan çıxartdıq onu? Nə daxilini? 4, 6. Alo. Neçə istəyən daxil elə, fərq eləm. 12. Okey. Bəli. Başqa nəsə qaldı? Xeyr. Okey. Davam eləyək. Eləyək. Kullanıcıdan, ayol, budur. 1 ilə 10 arasında mükəmməl sayıları bulub ekranı yazan bu yardımı olursun. Bir dəqiqə. Mükəmməl ədədləri tapmalıyıq. Bir dəqiqə, ona görə pauza. Tamam. Bu misalı yazmışıq da biz əvvəlcədən. Mükəmməl olub olmadığını tapırdıq. Düzdür mü? Sonra i 1-dən 100-ə qədər qururduq. Əgər mükəmməldən true qayıdırsa, console.log i qaytarır. Mükəmməl ədədlər də nədir? Özündən fərqli bölənlərinin cəmi özünə bərabər olan ədəd. Onu da biz harda həll eləmişik?
Bu hissede, düz değil mi? Ben obüsü Bəli, o birisi bu dərslərimizdə var. obüs Əla, buyur növbəti. derslerimizi halledilmiş. Gəl, istifadə edilən N ve R olmaq üzrə iki dənə ədəd alın. Aha. Və bu ədədlərin nəyini? N'in erli permütasyonlarının sayısını ekrana gösteren programı Aha. pasyon funksiyasını tanımlayarak Bən. oluşturunuz. Permutasiya adlı bir ədəd funksiya təyin edirsən. Permutasiya. Azərbaycan versiyası nədir? Elə adı Azərbaycanca deyil, o permutasiya. O riyazi termindir. Mən bu riyaziyyatı, mən də 11 riyaziyyatı okumuşam, amma mən belə bir şey eşitməmişəm. Ne yani? Var, 11-ci sınıfda var. Permutasiya, bax, nədir? N-lə R-ə bərabərdir. N faktorial. Ona görə mən Bakı Dövlət oxumuşam. Sən Mingəçeviri də. R faktorial. R faktorial. Başa düşdün mü? Permütasiya n'dən r'ə bərabərdir. N faktorial bölünsün. N minus R faktorial. Başa düşdün mü? Düstur budur. Aydın mı? Tak, ona permütasyonun içine indi şey yazırıq. N, R. Düzdür. Bu belə. Demek Deməli. birinci faktorialı tapan programa ihtiyacım var. Yani n faktorialı hesaplayan metoda ihtiyacım var. Aha. Başa düştün. Sonra da bir tane return'a bunu göndereceksin. Demeli ilk olarak senin ihtiyacın var faktorialı tapan programa. Aha. Demeli ilk olarak ne yazsan çölde faktorialı tapan bir adet funksiyaya yazırsan. Yaz. Dəqiqə. O yazmışdı biz. Bir dəqiqə. Bu mənimdən baxım. O İstiyorsan baxır. ben, yo Yox. ezberlemeye ihtiyacı yoktu. İstiyorsan Yox, rekordu sadəcə. saxlayayım ya. Demeli biz faktoriyalı hesaplayan programı düzelttik. Düz mü? Bir tane izah elə. Deməli faktoriyalı belə deyim, yazan, düzəldən, Hesaplayan programı. hesaplayan, aha, Funksiyayı yaz. faktoriyalı hesaplayan şey, program yazdıq. Necə? Birinci funksiyamızı təyin elədik. Burada A dəyişəni təyin elədik içində. Bəli. A arqumenti göndərdik. Sonra var F bərabərdir. Bir F təyin elədik bir dənə. Sonra isə dövr qurduq. For dövrü qurduq. I bərabərdir birdən. Əgər I kiçikdirsə A'dan I plus Kiçik plus. bərabərdir sağ. Çünki n 5 faktorial deyəndə 5-i də vurmaq lazım. Faktorial nədir? 1 vurulsun, 2 2'yi vurulsun, vurup 3. Bu 3 ha. faktorial deməkdir. Özünden sonraki ədədlerin hasili. Ay sağ. Aha. Özündən sonraki yox. Özü də daxil olmaqla 3 faktorial bərabərdir. 1 vurulsun, 2 vurulsun, 3. Aydın da mı? Aha. Özü de daxildir. Daxildirsə beraber yazırıq. Aydın da. Aha, bildim. Peki. Sonra ne inirik? Her defa bütün ədədləri F'ye mənimsədirik. Aydın da mı? Tamam. Devam elə. Sonra Sonra da. return. Sonra işte cevap faktoriyalı qaytardı. Yani return Aha. İndi permütasiyada ne deyirik? Return. Permütasiyada ne deyirik? Aha. Bir tane Return. return değeri. Deyir ki, faktorial n bölünsün. Faktorial n minus r. Çok sadı. Faktoriyal N bu değil. Permütasiya bu değil. Faktorial n. n faktorial bölünsün. N minus r faktorial değil. Aha. Şu da. Ben neyin eri? Faktorial. Faktorial funksiyasını biz niye yazdık? Düsturda O. faktoriyalı hesaplamak için de düzdü mü? Aha. Kurtardı da yani. Bitti. Bitti mi? Düsturu hala tətbiq B. eləyə bilmirsən. Aha. Faktoriyal n çıxılsın. Faktoriyal n minus 1. Düzdü Bir değil o. R'di. R. R. Tamam. R değil bu. Ela yazılı bura. Gör nə deyir? Faktorial n. Yani n faktorial bölünsün n minus r faktorial. Yani eğer n beraberdirse 6'dırsa, r beraberdirse 2'dirse, onda aşağıya yazacaksan ki 6 minus 2. Yani 4 faktorial. Başa düştün mü? Yani ne varırsan? Faktorial bu r'i silirsen buradan. Buraya n minus r'i gönderirsen. N minus R'i gönderirim. N minus R. Hara göndermelisin?
Neye? Bak bura. Bura. Tabii ki de. Öyle değil, düstur. Aha. Permütasiya. Düsturu yaxşı okuyamadım ona göre. N'nən R beraberdir. Aha. Ne? N faktorial. Faktorial. Aha. Bölünsün. N minus R faktorial. Bitti de. Başa düştün mü? Aha. Mən bunları, baba bu şeyler var ya, bu kırmızılar. Baba bu, bunlar mötəzəymiş. Bəli. Mən ne bilim ki ona faktorialdır. Tamam. Okey. Devam edelim mi? İndi sen bana başka nesi kaldın? Bitti. Bununla da bitti senin programın. O şey permütasyonu ile vermeli ya. Permütasyon sağır. Yani işleyecek de o işlememe ihtimali yok diye. 5 bir de 6. Bir de gel. Üzerimde. Şey. Bəli. İndi sen bitti mi tapşırıqlar? Bəli. İndi mən sənə bir dənə sual soruşum, yekunlaşdıraq. Belə birbaşa qaçma. Dedin ki, məktəbdə oxumamışıq, indi keçməyiblər, indi o biraz keçməyiblər biraz absurdlu ola bilsin ki, yadından çıxıb. Permütasiya N-dən R-ə nə deməkdir, bilirsən? Ümumiyyətlə, proqramlaşdırmada permütasiya N-dən R-ə sənin arda işi və yarayacaq. N-dən R-ə? Bəli. Bu hesabladığım bu üsul var, bu düstur. Bu proqramlaşdırmada nə işi və yaraya bilər sənin? Ya da N faktorial. N faktorial sənin nə işi və yaraya bilər? Faktorial. O heç vaxt fikirləşməmişim, açıq deyim. On riyazi üsul, riyazi məqsədləri var bunun. Əslində şifrə qıranda və yaxud da hər hansı şifrə qırıcılardan istifadə eləyəndə permütasiyadır, faktorial kimi proqramlardan istifadə eləyirik. Permütasiyanın aha, məqsədi nədir? Permütasiya verilən ən ədəd element olsun. Tutaq ki, bax, 1. Deyirəm, mənim bir dənə 4 rəqəmli şifrəm var. Başa düşdün? Aha. Bu 4 rəqəmli şifrəmin içərisində bir rəqəm, yəni yalnız bir dəfə istifadə olunur. Yəni bura mən 1, 1, 2, 3 deyə kod qoya bilmərəm. Qoyacağım kodlar bir-birindən fərqli olmalıdır. Belə bir şərt qoymuşam. Tutaq ki, 3, 2, 1, tutaq ki, 0. Məsələn. Düzdürmü? Və deyirəm ki, 1-dən 0-dan 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9. Yəni, rəqəmlərdən istifadə eləyərək bu şifrəni qırmaq üçün mən neçə dənə kombinasiyanı yoxlamalıyam. Yəni, bu rəqəmlərdən istifadə eləyərək ən çox neçə addıma, yəni, belə deyək, neçə dənə kombinasiyadan sonra bu şifrəni qıracam. Bu 4 rəqəmli şifrəni qıracam. Bunu hesablamaq üçün, sən indi bir şifrə qırıcı yazırsansa, dekoder yazırsansa, ya da brute force ataq yazırsansa, sən bilməlisən ki, neçə addım davam eləməlisən. Başa düşdün mü? Bunun üçün nə edirik? Bu faktorialda sən deməli bu rəqəmləri və deyirik, yaxı təkrarlanmır, düzdür mü? Sən bu rəqəmləri 4-4 birləşdirməlisən də, yəni 0, 1, 2, 3. Düzdür mü? Belə ola bilər də, düzdür. Sonra 0, 2, 3, 4 ola bilər, düzdür. İndi gör nə qədər ola bilər, düzdür mü? Sonra 0, 5, 6, 0, 9, 7, nə bilmiyim, bildin necə? Yəni, bu rəqəmləri 4-4 alıb birləşdirməyin lazımdır da, düzdür mü? Aha. Başa düşdün, şifrəni qırmaq üçün bütün bu 4, bütün dörtlüklərdən ibarət olan cütlükləri birləşdirməyin lazımdır. Düzdür? Düzdür mü? Səncə elədir də, fakt elə deyil. Bütün şifrələri bura qoyub yoxlamalı deyilsən, bütün mümkün olan variasiyaları bura qoyub yoxlamalısan da, düzdür mü? Aha. Elədir də, düzdür, qayda o deyil. Bəli. Tamam.
İndi mən sənə desəm ki, bez limit limitsizdir sənin burada yoxlama şansın. Sən başlayıb bütün variantları yoxlayacaqsan, axırda kodu tapacaqsan da, düzdürmü? Aha. Tamam. İndi həmən o kodların və sənin yoxlayacağın kodların maksimal sayı nə qədərdir? Onu bilirsən? Komentdən çıxar da axırda yazdığım permutasiyavı. Xeyr, permutasiyavı komentdən çıxar deyəcəm. Sənin va düsturun budur. Va permütasiya neçə dənə rəqəmin var? 10 dənə, düzdürmü? Aha 10 dənə. Ondan neçə birləşdirməlisən? 4-4. Permütasiya ondan 4-ə hesabla. Görsən bu kodu ən çox neçə nə qədər vaxtda qıra bilərsən. Permütasiya ondan 4-ə. Yoxla, yaddaşa ver. 5040. 5040 addım, maksimum 5040 addıma qıra bilərsən bu kodu. Yəni 5040-cı addımda bu kod qırılacaq ən gecə. Yəni ola bilər o 2-ci addımda da qırılsın. Ola bilər 10-cu addımda da qırılsın. Amma ən gecə 5040, yəni 5041-də o kod açılmış olacaq. Aydındırmı? Başa düşdünmü? Okay. İndi gəl belə eləyək. Mən sənə bir dənə bir şey deyim. Bəzən adamlar var, İndi kiçik bir dənə ehtimal nəzəriyyəsi istifadə eləyəcəyik. Kiçik bir dənə ehtimal nəzəriyyəsi. Hələ biz permütasiya. İndi bir dəfə yadıma sal, sənə kombinzonu, bir dəfə də aranjmanı izah eləyim. Bir dəfə də faktorialı izah eləyim. Bunlar çox maraqlı mövzulardır əslində riyaziyyatdan. Adam var, deyir ki, Azərselin konturun ağzıma gələni yığdım. Aha. Yükləndi. Bəzən belə bir nağıllar uydururlar, düzdür mü? Uydururlar da, düzdür. Bəli, bəli. Azərseldə hələ bu rəqəmlər təkrarlanandır, düzdür mü? Yəni 1-1-1 də ola bilər, düzdür? Düzdür mü? Təkrarlanandı göründələn nə qədər? Görəndə hara gedir. İndi fərz eləyək. Sadələşdirirəm. Ən sadə kontur alqoritmini düzəldirək. Fərz eləyək, bu rəqəmlər heç vaxtı təkrarlanmır. 13 dənə xana var, düzdür mü? Yenə də 10 dənə də rəqəm var, düzdür? Sən bir dənə permutasiya 10-dan, permutasiya 10-dan 13-ü hesabla hələ. Gör neçə qaytarır səni. Görə neçə qaytarır. Yəni 3.628.800. 3.628.800 addımdan sonra bu qırılacaq. Hələ bu təkrarlanmayan olanda. Azərsel də hər 3 dəfədən bir səni bir günlük bloka atır. Düzdürmü? Bəli. Sən bütün bu ən sadə alqoritmdir, ya hələ təkrarlanmayanları yoxladıq. Sən bütün bu addımları yoxlamağa çalışsan, Azərsel səni neçə dəfə? 1 milyon dəfə neyin yer? Blokatar. 1 milyon gün deməkdir bu da, düzdür mü? Hər gündə 3 dəfə atıraxı, düzdür? Bu da 1 milyon gün deməkdir. Hələ bu 600-ü saymıram, ha, fərz eləyək. 600 mini saymıram. Başa düşdün mü? Aha. 1 milyon gün deməkdir, düzdür? Düzdür mü? İndi 1 milyon gün hesabla gör neçə aydır? Neçə ildir? 3660-a böl 1 milyon günü. Yaz ora. 1 milyon günü 360-a böl. Neydi? Neçə il eləyir görə? 2777. Neçə? 2777. Yəni indi gördün hələ təkrarsız alqoritmlə, hələ təkrarlanmayan olanda sənin tutma ehtimalın budur. Bir dəqiqə. Yo, estağfurullah. 277. 1 milyon bu deyil. 1 milyonun yanında 6 dənə sıfır olur. Ha, düz idi. 2700, özüm taşdım. 2777 il. Yəni, ən azından 2777 il. İndi gör, indi bu şifrələr qırılması nə qədər çətin alqoritmlərdir. İndi bir də onu təkrarlanan qoysaq, gör, hara vurur. Təsadüfən düşmə ehtimalın sənin ora sıfırdır. Bildin mi? Yəni, sıfırdan da aşağıdır bəlkə. Aydındır? Ona görə, yəni, o bəzən olur. Biliyorsan elə nağıllar danışırlar, nəm yığdım, nəm düşdü zat, mümkünsüzdür. Yəni o alqoritm mümkünsüzdür. Belə.
Faktı permütasiya haqqında məlumat verin. Bir dəfə də yadıma sal dərsimizdən nəsə axıra vaxtlananda aranjman, kombinzon, faktorial. İndi aranjman, kombinzon görəndə nə hoqqa çıxardır. Aranjman vabşi hoqqadır. Keçən səfər biz hər biri kriptoqrafiya alqoritmlərində istifadə olunur. Hər biri. Kriptoqrafiya alqoritmində. Bunlar kriptoqrafiyadır da belə deyək. Bitcoin niyə bu günləri məsəl üçün orada da müəyyən belə bu cür alqoritmlər var. Və yaxud da süni intellekt bu günləri süni intellektdə istifadə edirik biz bunu. Bu arada YouTube kanalımızda Xnolic oyunu əlavə eləmişik Socket.io ilə falan. Orada axırıncı dərsdə süni intellekt kimi bir proqram da yazmışıq. Onu sən düzdür sadə bir şeydir, amma bir dənə istəsən yoxlayarsan Xnolic oyununda. Belə. Aha, tamam. Nəsə sual var mı? Xeyr, bu qədər. Onda mən yekunlaşdırıram. Videonu da birazdan yükləyəcəm.